Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı namusevərlər. İmsaka doğru müqəddəs kitabımız olan Quranın ayında oyanaraq ayıq şəkildə ilahi ziyafətin hazırlığı üçün niyyət edən vəfalı izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, can sağlığı içərisində bol ruzi və bərəkəti hər birinizin ailəcə üzəriniz olsun. Xoş gəldin, ey sabah! Xoş gəldin, ey mələk! Salam olsun könüllərin sultanına, salam olsun onun mübarək ev xalqına, salam olsun siddiklərə, sadiklərə, müttəqilərə, salam olsun şəhidlərə, salam olsun bədvarislərə, salam olsun o şəxslərə ki, Allahın adı çəkiləndə qəlbləri titrəyər, könülləri nurla dolar. Bir də salam olsun imsaka doğru canımız can Azərbaycanda, bax bu sübhün erkən çağında Allahın ayına hörmət, saygı, eytiram içərisində, ilahi təqva, ümid və qorxu içində mən oruz tutacağam, mən imsaka oyanıram, sahurda bərəkət var söyləmiş mənim Peyğəmbərim, mən də buna əməl edərək ailə ortamında şükür ədəbi ilə mənəvən silahlanıb, bax ilk ilahi ziyafətdən gün çıxandan gün batana kimi oruca niyyətlənəcəyəm. Əzamla, vücudi ruhu varlığımla qibətə yox deyəcəm, yalana yox deyəcəm, qul haqqına girməyə yox deyəcəm, etdiyim səhvlərə, günahlara tövbə edəcəm. Allahdan bol-bol bağışlanma diləyərək, Allahım, Allahım, nəfsimin şərrindən sənə sığınacam deyən könül sahibləri, bir də Allahın bax mərhəməti, rəhməti, salamı sizlərin üzərinə olsun. İndi isə qonağımı təqdim edirəm. Hamımızın sevimlisi, ümummilli liderimiz Heydər Əliyev cənablarının adını daşıyan Heydər Məscidinin imam mavini, Quran qarisi, Qarabağ qazisi, ilahiyyatçı, gənc ilahiyyatçı, öz gözəl, bəlağətli Quran avazı ilə könülləri fəth edən Abdullah Umudov. Yenə də gəldin sübhün erkən çağında. Gün çıxandan gün batana qədər oruç tutdun, dualar etdin, zikirlər etdin. Vətənini, dövlətini, bayrağını bilirəm, dualarında bir an belə unutmadın. Şükürlər olsun uca Rəbbimizə. Yenə də imsaka doğru inamın ışığında şəhidlərimizi yad edəcəyik. Salam olsun şəhidlərimizin mübarək ruhlarına. Salam olsun şəhid doğmalarına, qəhrəman qazilərimizə, həm də bizə 44 günlük zəfərin ilk işartılarını, ilk yolunu göstərən aprel şəhidlərinin də il dönümüdür. Bütün vətən şəhidlərini Ramazanda xüsusi olaraq anmaq elə imana bağlıdır. Elə isə Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Generalımız Polad Həşimov başda olmaqla aprel şəhidlərimiz, bütün vətən şəhidlərimiz, 20-si yanvar, Xocalı şəhidləri, hər birilərinin ruhlarının azadlığına əminik. Onların kövsər başında könüllərin sultanı Məhəmməd Mustafa ilə görüşdüyünə inanır və eytiqat bəsləyirik. Ona görə də onların ruhları üçün, bax elə 12-ci günündə Ramazanın Quran oxuyacaqsınız inşallah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن للمتقين مفازا حدائق وأعنابا وكواعب أترابا وكأسا دهاقا
لا يسمعون فيها لغوا ولا كذابا جزاء من ربك عطاء حسابا رب السماوات والأرض وما بينهما الرحمن لا يملكون منه خطابا يوم يقوم الملائكة صفا لا يتكلمون إلا من أذن له الرحمن وقال صوابا ذلك اليوم الحق فمن شاء اتخذ إلى فمن شاء اتخذ إلى ربه مآبا صدق الله العظيم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم Salam olsun, salam olsun İslam'ın güneşi, ahırın ve evvelin seyyidi, her iki cihanın Resulü Muhammed-i Mustafa'ya. Salam olsun onun mübarek ev halkına, salam olsun siddiklere, sadiklere, müttegilere, şehitlere, salam olsun Uhud'un, Bedir'in, Hendey'in, Kerbela'nın, Çanakkale'nin, Qarabağ'ın şehitlerine. Salam olsun Qarabağ'ın qəhrəman qazilərinə. Bir də salam olsun imsaka doğru oyanaraq, ayıq şəkildə, inamın işığında Ramazanın fəzilətlərini dinləmək üçün müqəddəs kitabımız olan Qur'an-ı Kerimdən şəhidlərimizə oxunan Qur'anı dinləmək üçün bizi izləyən vəfalı vətənsevərlərə, dövlətinə, bayrağına, sevdalı olan aşiqlərə, səsinə, nəfəsinə, elminə Rəbbim güz versin. Sən həm Quran qarisisən, həm də Qarabağ qazisisən. Bu, Azərbaycanın dini mühiti adına çox qürur vericidir. Mən də hər zaman qardaşım kimi sevdiyim Abdullahın bu gözəl Quran bəlağətindən məmnunam. Çox sağ ol. İnşallah yenidən Ramazanın ışığında görüşmək duaları ilə sizi yola salıram. Çox sağ ol. Bilirəm, bütün duaların dövlətimiz və xalqımızladır. Növbəti qonağımı dəvət etmək üçün İnşallah. Minnətdaram. İndi isə növbəti qonağımı dəvət edirəm.
İnam layihəsinin Ramazan buraxılışı bir ay boyunca müqəddəs günlərin məna və önəminə köklənəcək. İmsak və iftar vaxtı xüsusi qonaqlar, ictimai şəxslər və aparıcı Seyid Cəmal canlı efirdə sizinlə olacaq. Səhər saat 4:00-dan və axşam saat 18:45-dən başlayaraq 055-558-9049 WhatsApp nömrəsinə səsli və ya yazılı formada suallarınızı göndərə bilərsiniz. İndi isə digər qonağımı təqdim etmək istəyirəm. Çox sevdiyim və ölkəmizdə milli, mənəvi, dini dəyərlərimizin, xüsusi olaraq milli vətənpərvərlik ruhunun gəslərimizə aşılanması yolunda layiqincə mücadilə verən aydınlarımızdan milli məfkürə sahibi, ilahiyyatçı alim Abbas müəllim, Abbas Qurbanov. Ağlım kəsələndən Abbas bilirsən, hər zaman düz olanı demişəm. Bir dostumuz yazmışdı, düz olma Seyid Cəmal, düz olan düzdə qalar. Amma Allahın sayəsində vətənimə, dövlətimə xidmət yolunda Space televiziyasında inamın işığında Ramazanın fəzilətlərini xalqımıza xitab edirəm. Bu da ilahi bir nemətdir. Nemətlərin sahibinə sonsuz şükürlər olsun. Xoş gəldiniz. İmsaka doğru xoş oyaq və ayaq şəkildə gəldiniz. Xoş gördük. Mən də fürsətdən istifadə edərək hal-hazırda bizi ekranları qarşısında izləyən bütün xalqımızı, hər kəsi, o kəslər ki, sizin də qeyd elədiyiniz kimi gecənin yarısından oyanıb, əslində yuxunun ən şirin vaxtıdır. Elədir. Maddən, mənən təmizlənib, gecə ibadətlərini yerinə yetirirlər, dualarını edirlər, ailəcək var olan nemətləri hazırlayıb süfrəyə düzürlər, o birliyi, bərabərliyi göstərmək üçün birlikdə sahur edib, ondan sonra bizləri yoxdan var edən Allahın rızası üçün günün müəyyən bir vaxtında bütün yemələrdən, içmələrdən, sadəcə yemələrdən, içmələrdən deyil, bütün orqanlarımıza o orucu tutduraraq, o orucu tatdıraraq müəyyən günün bir vaxtı sadəcə və sadəcə onu yaradan Allahı düşünərək ibadətlər edəcəklər, oruç tutacaqlar, namazlar qılacaqlar, dualar edəcəklər. Bütün bu şəxslərin hamısını mən də Allahın salamı ilə salamlayıram. Bu arada da sizi və bizi inamın işığında izləyərək dualarımıza da amin deyəcəklər. Amin desinlər. Yəni bu sizin də biraz əvvəl qeyd elədiyiniz kimi Allahın bizə verdiyi bir lütfdür. Bir bərəkətdir. Ramazan ayının artıq ilk 10 günlüyünü bitirmişik. Siz də qeyd elədiniz. Bugün artıq 12-ci günündəyik. Biz doymadıq ki. Yəni, çox sürətli gedir. Haradasa yarı eləmişik. Siz proqramınızı başlayarkən onu qeyd elədiniz ki, sadəcə Ramazan ac qalmaq, yemədən, içmədən kəsilmək deyil. Eyni zamanda bizlərin daxilimizdə var olan o mənəvi xəstəliklərdən arınmamız, təmizlənməmiz ayıdır. Xilasımız. Xilasımızdır. Yəni, insan sadəcə maddi xəstəliklər yaşamır, eyni zamanda mənəvi xəstəliklər də yaşayır. Və bizim bədənimizdə bir orqan vardır ki, qəlbimiz, ürəyimiz. Peyğəmbər s.ə.v. bir gün sahabə soruşur ki, ya Rasulallah, sizin söhbətinizdə olarkən, bütün dünyanı unuturuq. Amma sizin yanınızdan ayrılıb bir müddət keçəndən sonra yenidən dünya bizim ahirət duyğularımızın önünə keçir. Peyğəmbər s.ə.v. deyir ki, sizin bədəninizdə bir ət parçası vardır ki, o belə olduğu zaman siz belə olursunuz, belə olduğu zaman belə olursunuz. Bu da sizin qəlbinizdir, ürəyinizdir. Əgər ürəyimiz saftırsa, ürəyimiz təmizdirsə, duyğularımız da, halımız da, hərəkətimiz də, danışığımız da, baxışımız da, hər şeyimiz təmizdir. Amma ürəyimizdə mənəvi xəstəliklər, kin, küdurət, qibət, yalan, qul haqqı varsa, o mənfi duyğular, hisslər bizim o qəlbdən atılan qanlar ki, bizim bütün orqanlarımızı qidalandıracaq, onların vasitəsilə ən xırda hüceyrələrimizə qədər ötürülər ki, bu zaman bizim
sözümüz de inanılmaz, bakışımız da inanılmaz, düşüncelerimizde de kin olar, dilimizde yanan olar, elimiz eğriye gider, ayağımız bizi uçuruma parar. Ben düşünürüm ki hal-hazırda bizi izleyen her bir şahs bu Ramazan ayını fırsat bilip kalbimizde var olan o menfi hususiyetlerden, menfi hislerden, pisliklerden temizlenmeye çalışacaklar. Çok teşekkür ederim. Çok güzel bir başlangıcı oldu. Menevi atmosfere köklenebildik. Çünkü Ramazan bir fırsat ayı olarak hususen Azerbaycan halkı için, inançlı insanlarımız için bir menevi dirçeliş ve oyanış fırsatıdır. Ramazan birlik, beraberlik, vəhdət ve menevi oyanışımızda Rəbbimizdən bağışlanma diləyərək bütün günahlarımızın, eyiblərimizin örtülməsi üçün və növbəti aylara hədəflənərək vərdiş etdiyimiz mükəmməl qulluq ədəbi ilə mənəvən silahlanmaq üçün çox gözəl ilahidən bir nemətdir. Nemətlərin sahibinə sonsuz şükürlər olsun və nemətlərin sahibini tanımaq üçün də bir şükür ədəbi ilə də yaşantımız üçün Allahın bizə verdiyi bir ehsandır. Bu ehsanı qiymətləndirmək üçün iman, təqva dolu ilahi iradəni özümüzdə mütləq toparlamalıyıq. Əgər bu belə olarsa, Rəbbin də nəzəri növbəti Ramazana qədər mütləq bizim üzərimizdə hakim olacaqdır. Dualarımız qoyarışa ucalsın, amma çoxlu suallar var, siz bilirsiniz. Yəni, artıq yüzlərlə deyirik, artıq suallar minlərlədir. Amma nə edək ki, biz məcburuq ki, 15, 20, bəzən 30, bəzən 8 bu sualları eyniləşdirək və dəyərli sizin kimi ilahiyyatçılarımızə, aydınlarımıza da söz verək. Ona görə dərhal suallardan buyurun, qəbul etmək istəyirəm. Buyurun. Salam, hər vaxtınız xeyir Hacı. Allah orucunuzu, dualarınızı qəbul etsin inşallah. Belə bir sualım olacaq. Mən işdən gələrkən heç bir xəstəliyim yoxdur, sadəcə yorğun oluram. Oturduq yerdə namaz qılmağım qəbul olur, yoxsa yox, bir dənə belə bir sualım olacaq. Zəhmət olmasa cavablandırarsınız. Təşəkkür edirəm. Sabahınız xeyirli olsun. Bəlkə elə bir belə bir dua edək. Allah işləyənlərin işini daha da gücləndirsin. Allah işsizlərə bu ay hörmətinə iş ehsan etsin. Xəstələrimizə şifa versin. Xəstələrimizə şifa versin. Bunları edirik sadəcə işlə bağlı söylədi deyə. Mən bilirəm çoxlu sayda iş ardınca gedənlər var. Halal rızqın, ruzun ardınca düşənlər var. Allah bütün xalqımızı halal ruzi ilə bərəkətləndirsin. Allah təala xalqımızı sağlam ömürlə mükafatlandırsın. Allah təala xalqımızı qəzəbinə səbəb ola biləcək hal və hərəkətlərdən, insanı və şeytanı pisliklərdən mühafizə etsin. Buyurun, sual eşitdiniz. Arada bizi, istifadə edin, mən də dua edirəm. Buyurun. Bizi dinləyən hər kəs bilsinlər ki, İslam dini ibadətləri asanlaşdıran bir dindir. İbadətləri çətinləşdirən bir din deyildir. Yəni, biz bəndələr, biz insanlar ibadətləri icra edərkən hər hansı bir maniyələr vardırsa, hı, İslam dini o maniyələri bizlər üçün asanlaşdırır. O mənada bir insan əgər xəstədirsə və yaxud da ki, rükuya, səcdəyə getməkdə, əyilib qalxmaqda müəyyən fiziki problemləri vardırsa, bu zaman o oturaraq, hətta uzanaraq belə ibadətlərini yerinə yetirə bilər. Bəli, yəni uzanaraq gözlə, yəni düşünə bilər ki, insan mən onda rükunu, səcdəni necə edərəm? Sən o zaman gözlərinlə o hərəkətləri edirmiş kimi edəcəksən və ibadətini yerinə getirəcəksən. Sualı yönləndirən xanım da, əgər qiyamda durmaq, rükuya getmək, səcdəyə getmək onun üçün problemdirsə və onun üçün bir fiziki olaraq maniyə təşkil edirsə, o zaman oturaraq ibadətini yerinə yetirə bilər. Rahat bir şəkildə. Bəli. Mükəmməl bir cavabdır. Mən Allaha həm də şükürlər edirəm ki, Ramazan ayın boyunca müsahiblərim İslamın doğrularını, Ramazanın fəzilətlərini olduğu kimi insanlarımıza, cəmiyyətimizə çatırlar. Və digər tərəfdən də sevinirəm ki, artıq milli məfkürə sahib olan aydınlarımız xüsusi olaraq gənclərimizin yad təsirdən mühafizəsi üçün o marifləndirmə işində fəallıq göstərirlər. Buyurun. Salam əleyküm. Və aleyküm əsəlam. Gözəl ayı münasibəti ilə hamınızı təbrik edirəm. Həmişə belə
güzel aylar bize nasip etsin. İnşallah öz orucumuzu tutup gelen oruclar bize kısmet etsin. Benim sualım sizedir. Bu oruclu ayında bazı insanlar var ki yaxşılık eləmək istəyir və eləyir də nədənsə özlərini göstərmək üçün. Orucunu qutaran kimi hər şeyi unudurlar. Bu nə dərəcədə düzgündür? Xaç. Mükəmməl bir sualdır. Təşəkkür edirəm. Mən qonağımız Elvisal müəllim idi. Bir də həkimimiz Rəqsanə xanım Yunanə tibbin məzunudur. Çox peşəkar bir həkimdir. Elvisal müəllimdəki artıq tanıtmağa ehtiyac yoxdur. Hər kəsin sevərək izlədiyi bir ilahiyyətçimizdir, ilahiyyətçilərimizdən biridir. Mən orada da söylədim, niyə biz bunu vərdiş halına gətirə bilmirik? Niyə bizim mənəvi duyğularımız alovlandığı halda Ramazandan sonra söylür? Söylədim, bəzi zəngin iş adamları var, mənim şəxsən dostlarım adına söyləyirəm, digərlərinin haqqına girərəm. Ramazanda seyidim, biz hansı ünvana gedək, hansı şəhid ailələrinə gedək, qazilərin qapısını açaq. Ramazandan sonra onlara müraciət etdikdə ki, yardımlaşma aksiyalarına qoşulursunuz mu? Biraz vəziyyət yaxşı deyil. Vəziyyət yaxşı olduğu halda vəziyyət yaxşı deyil deyirlər. Düzdür, təkrar söyləyirəm. Bu məsələdə dövlətimizin qayğısı hər zaman şəhid və qazi ailələrinin üzərindədir. Ancaq bunu sosial yardımlaşma halına gətirmək üçün məncə Ramazanı fürsət kimi dəyərləndirməliyik. Buyurun, söz sizindir. Birincisi onu qeyd edeyim ki, bir xeyir işi görə bilmək üçün bir insanın milyonlara sahib olması lazım deyil. Əslində, əlimizdə var olanı başqa birisi ilə paylaşa bilmək duyğusunun bizdə var olması lazımdır. Doğrudur. Əgər bu duyğu bizdə yoxdursa, o insan imkanlı olsa da, milyonu da olmuş olsa, onun yəni ondan heç bir şey ala bilməyəcəksə, o bu yola gəlməyəcək. Amma qəlbində paylaşma duyğusu varsa, və onu da bildirim ki, paylaşma duyğusu ahirət inancı güclü olan insanlarda daha çoxdur. Ahirət iman gətirənlərdə. Bəli. Ona görə ki, adam ibadətlərini yerinə yetirir, amma deyir ki, ola bilər ki, bunlarda bir nöqsan vardır. Və ahirət günü də mənim əməlimi nə, əməl dəftərimi, ahirətimi qazanmama nə kömək eləyəcək, mənim gördüyüm digər savab işlər. Elədir. Onlar savab işləri görməyə çalışırlar. Və heç vaxt unutmamamız lazımdır. Yenə də qeyd edirəm, xeyir iş görə bilmək üçün, birinə kömək edə bilmək üçün bizim milyonlara sahib olmamız şərt deyildir. Əlimizdə var olanı başqa birilərlə paylaşa bilmək. Bu birincisi. İkincisi, əlbəttə, Ramazan ayı bir rəhmət ayıdır. Hər kəsin qəlbinə bu ayın bərəkəti əks olunur. Və ona görə bu ayda o aksiyalara qoşulan insanlar çoxalır. Amma çalışmaq lazımdır ki, bunu digər aylarda da davam elətdirək. O ki, imkanlı insanlar ki, deyir sizi, Ramazanın xaricində deyəndə imkanlar biraz kasaddır deyirlər. Niyə elə deyirlər? Bilirsiniz, dediyim kimi, birincisi, var olanı paylaşanda insanın əslində itirmir, qazandığı malının, mülkünün bərəkətidir. Sədəqəsini verir. Əlbəttə. Onu xətadan, bəladan qorumuş olur. Ona görə ki, Peyğəmbər s.ə.v. də buyurur ki, verdiyimiz sədəqələr bizim başımıza gələcək, bizləri verdiyimiz sədəqələr bizləri başımıza gələcək xətadan, bəladan qoruyar. Şimdi bir qalxandır söylüyor. Vəli, yəni verilən sədəqənin miqdarından da aslı olmayaraq. Elədir. O bizi qoruyan bir qalxandır və bizim əlimizdə var olanları qoruyan bir vasitədir. Ona görə o insanlar sadəcə Ramazanında deyil, digər zamanlarda da bəlkə də öz gəlirlərinin daha da artması üçün, əllərindəki var olan imkanların qorunub saxlanması üçün bu sədəqələri vermələri lazımdır. Və buna onları da həqiqətən, Seyidim, bəlkə də marifləndirici proqramlar da təşkil edib, söhbətlər də təşkil edib, onları buna təşviq eləmək, sövq eləmək lazımdır. Çox təşəkkür edirəm. Yox, mən bunu söyləyim ki, artıq yüzlərlə bizim çağırışımıza qoşulan sevgili vətənimizdə, dövlətimizin yaratdığı mümbit şəraitdə mal-mülk sahibinə çevrilən zəngin xeyli insanlarımız vardır. Amma mən bütövlükdə, qrup halında da olsa, mövcud olan bir qrup insanların
təşviq olunması baxımından, marifləndirilməsi baxımından düşünürəm ki, sizin kimi tanınmış gənc ilahiyyatçılarımızın da çağırış etməsi elə onların xilasına yönəlib. Açıq söyləyirəm, çünki hər verişdə söyləyirəm, Quranın hökümlərinə nəzər saldıqda, hədislərə nəzər saldıqda, İslamın gətirdiyi qaydalara nəzər saldıqda bu hökümlər yaradan tərəfindən yaradılmışların mənafiyinə hesablandığını görürük və bütün yaradılmışları yaradan üçün sevmək elə imana bağlıdır. Məhz ahirətə inamı natamam olmayanlarda maddi və mənəvi zənginlik içərisində az çox fərq etməz. Onlar xeyir, savab əməldə yarışanlardır. Bir şey də əlavə edim ki, sədəqələrini verən insanlar, xeyir iş görən insanlar heç unutmasınlar. Birincisi, onlar ahirətlərini qazanmış olurlar. İkincisi, özlərini qarantiləmiş olurlar, mallarını, mülklərini qarantiləmiş olurlar. Üçüncüsü, verilən sədəqə, verilən zəkat, xüsusən bu aylarda, Ramazan ayında insanlar zəkatlarını da çıxartmaları lazımdır. Və budanan ağaca bənziyir. Doğrudur. Necə ki, ağacı budadığın zaman o daha da cavanlaşır, daha da pöhrəliyir, daha çox bəhir verir. Bu da onun kimidir. Yəni, verməkdən qorxmasınlar. Təşəkkür edirəm və unutmasınlar ki, Allah dərgahında heç bir savab əməl mütləq cavabsız qalmır. Çünki Allahın mərhəmət xəzinəsi sonsuzdur. Allah borçlu qalmağı heç zaman sevməz. Buyurun. Dinləyirik. Salam, sabahınız xeyir, seyirdir. Oruz namazı da Allah qabul eləsin. Xanım redaktor da salam deyirəm, onu da tuturuz. Allah qabul eləsin, əziyyət çəkib səsimizi canlandırır. Gürdəmir ayına zəyin vurmuşuq. Mən sualım belədir, kəndi yerində yaşayırıq. Elədir ki, evdən 5-6 kilometr aralıda əkin sahəmiz var, yəni təsərrüfatlə məşğul. Səhər gedib, axşam gəlirik, yəni işləyirik. İşlədiyimiz eləncəyə bizim tutduğumuz oruca onun bir pozulması yoxdur ki, yəni işləməmişsin. Təşəkkür edirəm, Kürdəmirdən söylədi. Minnətdaram doğma Kürdəmimizə, Kürdəmirimizə, eləcə də ölkəmizin hüdudlarından kənarda bizi izləyən 10 millərlə vətən sevdalılarına Ramazanın ışığında salam və dualarımı göndərirəm. İzləyicimiz xanım redaktoru görürsünüz nə qədər həssasdır. Xanım redaktora da salam göndərir. Abbas mənim buyurun, suallar çoxdur. Xanım redaktor mənə bildirir ki, suallar lap çoxdur. Yəni yüzlərlədir suallar, buyurun. Bilirsiniz, əlbəttə uzun məsafəyə gedib gəlir. Bunun bizim qardaşımızın tutduğu orucuna heç bir maniyyəsi yoxdur. Onu pozan bir vasitə deyil. Tam əksinə, onun qazanacağı savab daha çoxdur. Ona görə ki, deyir, piyada gedib gəlir bir neçə kilometr və gedir, sonra da qayıdır və tam əksinə bu cür çətin bir şəraitdə savabı o bu çoxdur. İbadətini yerinə yetirdiyi üçün daha asan bir şəraitdə ibadətini yerinə yetirən insandan daha çox savab qazanmış olur. Təşəkkür edirəm. Bu artıq iki qat savabdır. Bəli, daha da fəzilətlidir. Belə anladım cavabı. Bəli. Xanım redaktor, buyurun. Allah bütün oruçlarını uzun qəbul eləsin. Sizə bir sualım var. Mən orucumu sizin verilişin anonsu gedir, verilişdə anons gedir. Orucumu, imsakımı da, iftarımı da həmin anonsda verilən saatda, tarixdə tuturam. Ancaq özüm Gölənqoy bölgəsində yaşayıram. Bilmirəm bu nə qədər düzgündür. Əgər nə oldu, nə qədər düzgün olduğunu xahiş edirəm, cavablandıra bilərsiniz. Çox təşəkkür edirəm buradan doğma görən bayımıza, bizi izləyən bütün sevgili izləyicilərimizə uzaq da olsa salam və dualarımı göndərirəm. Baxırsınız adamlar inan verilişinin deyir anonsunda biz baxırıq iftar və imsak vaxtlarına və onunla həyata keçiririk. Bu artıq inan verilişinin deyil Azərbaycanın dini mühitindəki, mənəvi mühitindəki artıq bir İnsanlıq üçün xidmətin bir uğurudur. Mənəvi dəyərlərimizin bir uğurudur. Ancaq mən onu bildirim ki, Bakı vaxtı ilədir bizim anonsumuzda gedən vaxt. Qafqaz Müsəlmanları İdarəsinin cədvəlinin tərtib olunmuş həm elmi, həm də mənəvi baxımdan tərtib olunmuş və təsdiq olunmuş cədvəlinə dayanmışıq. Rəsmi təbii ki, cədvəldir.
Məncə görən boyla dəqiqələr fərqi var. Amma vacibə görə onsuz da Qafqaz Müsəlmanlar İdarəsinin cədvəlində də o nəzərə alınıbdır. Buyurun, yenə fikriniz. Doğru qeyd edirsiniz, Seyidim. Yəni ki, əslində bizim buradakı xanımın da verilən suala cavab olaraq onu bildirim ki, biz proqramımızı Bakının saatına Bəli. Görə ayarlamış oluruq. Amma sizin də qeyd etdiyiniz kimi, Qafqaz Müsəlmanlar İdarəsinin demək olar ki, hər şəhərlər üzrə ayrı-ayrı vaxt cədvəli də göstərilir. O cədvəli xanımın yaşadığı Goranboy rayonunda da məsələn, məscidlərə yaxınlaşıb, icmalara yaxınlaşıb, onlardan istəyə bilər. Və özür istəyirəm, sosial şəbəkələrdə, hətta özür istəyirəm, xəbər saytlarında da vardır. Xəbər saytlarında, sosial şəbəkələrdə, hətta bəzən olur ki, televiziya kanallarında görürsünüz, altdan şəhərlər ayrı-ayrı da vaxtlar olaraq bildirilir. Yəni, ona görə diqqət olunsa öz saatına, bunun ki, dediyiniz kimi, bir neçə dəqiqə irəli və yaxud da geri ola bilər. İnşallah da, əgər bizə baxaraq icra ediblərsə, orada fərqli, o qədər də uzaq olmayan dəqiqələr var. Amma ən doğrusu və rahat olmaları üçün kəndinizdə, rayonunuzdakı icmalara da müraciət edə bilərsiniz. O ki, qaldı bütün sosial şəbəkələrdə artıq Qafqaz Müsəlmanlar İdarəsinin cədvəli yayılmışdır. Ona görə rahatlıqla izləyə bilərsiniz. Buyurun, xanım redaktor. Bizim evdə qaynanamla yoldur. Çünki orası su. Mən ancaq tuta bilmirəm, çünki 3 dənə uşağım var. Uşağımın biri problemli uşaqdır. Yəni ki, onların çayını, yeməyini, hər şeyini mən hazırlayıram. Yəni ki, qaynanam, yoldaşım elə oruç tutub deyir, heç bir şeyə kömək eləmirlər. Yəni ki, oruç tutub bizə olmaz deyir. Yəni, mən də onlara bacardığım qədər yeməkləridir, onların rahatçılığı üçün uşaqlarımı hamısını özüm rahat edirəm. Sizcə, həci, mən də onlar qədər oruç tutmuş sayılıram. Allah savabınıza yazsın. İnşallah. İnanıram ki, belə də olar ki, qaynənəniz sizin bu sualınızı izləməz. Maraqlı sualdır. Allah savabına yazsın. Buyurun. Birincisi onu qeyd edeyim ki, siz öz ailənizdəki ailə üzvlərinə xidmət etməklə birincisi ən böyük savabı qazanırsınız. Evin ağ birçəyinə və evin kişisinə, fərdlərinə, digər üzvlərinə xidmət edirsiniz və öz analıq, öz gəlinlik, eyni zamanda öz xanımlıq vəzifənizi yerinə yetirirsiniz. Bunun savabını qazanırsınız. Yer olar ancaq kömək eləmir, baxdı da var. Yox, tam ciddi deyirəm, təbəssüm etdik. Bəzən mən orucam. Görmürsən mi? Mən orucam, mən bu çayı sizin önünüzə qoymalı deyiləm. Düşüncəsini daşıyan insanlarımız da var. Yox, bilirsiniz, əlbəttə oruc olan insanların, məsələn, evdəki yeməklərin hazırlanma prosesində yaxından iştirak eləməsi biraz çətin olur. Onların oruclu olmaları səbəbiylə, məsələn, yeməyin dadına baxa bilmir, o hazırlanma prosesi. Amma evdə heç kimsə də olmayanda məcburdurlar onu eləməyə. Digər tərəfdən onu da qeyd edeyim ki, xanım, siz oruc tutan insanlara oruclarını tuta bilmələri üçün sahurlarını, iftarlarını hazırlayırsınız və sizin özünüzün körpəniz və ya da xəstəniz var dediniz, ona görə tuta bilmirsiniz. Üzürlüsünüzsə, siz o oruc tutanlar qədər də savab qazanırsınız. Ona görə ki, hədisdə belə bildirilir ki, oruc tutan insanlara iftar verən bir insan Elədir. Fərqi yoxdur, böyük bir süfrə və yaxud da ki, bir xurma ilə olsa, belə cəhənnəm əzabından qurur. Bir qap su ilə o insanların qazandığı savab qədər, o da savab qazanar və onların oruç tutanın savabından da heç bir savab azalmaz. Mükəmməl bir cavab, təşəkkür edirəm. Necə Axırın və Əvvəlin Seyidi Məhəmməd Mustafa buyurdu ki, bir xurma ilə də olsa iftar verin, cəhənnəm odundan qurtulun. Daha ilahi ziyafəti demədi, 10 adda yemək verin, sonra dostlarınızı, yoldaşlarınızı yığın, axşam iftar verəcəm və 30 adamın içərisində bir də baxırsan, bir adam orucdur. Məncə bu oruc mədəniyyətinə, oruc ədəbinə zidd davranışdır. Bilirsiniz, həm orada israfa yol verməmək lazımdır, həm də çalışmaq lazımdır ki... Həm də bəyənilən deyilir, daha çox söyləyir. Bəli, tövsib olunan iş deyil. Digər tərəfdən də doğrudur.
imkanlı insan da oruç tutabilir, imkansız insan da oruç tutabilir. Siz imkanlıya da, imkansıza da iftar verebilirsiniz. Bəli. Ama hak sahiplerini davet edeceksiniz. Bəli. Yani biraz da onların o könlünün rahatçılığı üçün en azından onları davet ederseniz daha yaxşı. Teşekkür ederim. Buyurun xanım redaktor, suallarımız çoxdur. Allah orucumuzu kabul edesin. Amin. Sizden bir söz soruşum. Oruç tuta tuta ağzı yaxalamaq olar. Yani ben bir iki nəfər görmüşüm bədənsin, oruç tuta tuta ağzı yaxalayır. O günah sayılmır ki. Teşekkür ederim. Buna benzer artık xanım redaktor mənə dedi. Yüzlerle sual var. Biz bir neçə dəfə bununla bağlı bildirmişik. Olar olmaz. Ama yine de məcburuq ki, diğer izleyicilerimiz de bilsinler ki, o yüzlerle sualları təkrar gündeme daşımayacaq. Buyurun. Bilirsiniz, oruçlu iken orucu pozan xüsusiyyət nədən ibarətdir? İnsanın bədəninə, ağzından və yaxud da ki, bir şeyleri qəbul eləməsidir. Bəli. Ağzı yaxaladığınız zaman da əslində ağzı yaxalamaq mümkündür. Amma bu orucun səhhətinə xələl gətirən xüsusiyyətlərdəndir. Məsələn, sən arıcının ağzını yaxaladığın zaman ola bilər ki, su sənin uda bilərsən. Bu da təhlükəlidir. Orucunu pozma ehtimalını... Yaxalamaqda da heç bir udmayacaqsansa, udmayacaqsansa təhlükə yoxsa, özündən əminsənsə. Bir də ki, məsələn, yaxaladıqdan sonra da ağızdakı o bütün qəbul olunan mayenin hamısının kənara çıxarılması lazımdır. Məsələn, mən şəxsim adına deyirəm ki, oruclu ikən heç vaxt ağzımı yaxalamıram. Yaxalamamağa çalışıram. Ona görə ki, özümdə bir narahatçılıq hiss edirəm ki, görəsən, bu məsələn, istərsiniz orucam mən, ağızda bir quruluq əmələ gəlib. Şübhə yaranmasın. Bəli, şübhələnməməm üçün... Amma etsəm belə... Bəli. Çünki niyə vəfalı izləyicilərimiz yanlış anlaya bilərlər. İnanın, indən belə, bax, bu suala görə yüzlərlə suallar gələcək. Təşəkkür edirəm vəfalı izləyicilərimiz. Dəyərli gənc ilahiyyatçı alım qardaşım etmədiyinə baxmayaraq, yəni söyləyir ki, kim əgər udmayacaqsa, rahat şəkildə ağzını yaxalaya bilər. Buyurun. Növbəti sual. Salamünaleyküm. Vəaleyküm əsəlam. Sabahınız xeyirli olsun. Amin. Seyidim, Allah Teala sizə can sağlığı versin. Amin. Sizin orucunuz da, kıldığı namazı da, deyilən duaları da Allah kabul etsin. Sizi narahat edən hastalardandır. Seyidim, inanın Allah'a, bu veriliş o kadar maraqlıdır ki, belə necə deyin, səhər durmayı olabilir insan, biraz çətinlik yaranabilir. Ama bu veriliş insanı maraq, həvəs yaradır ki, tez durum, oturum, Seyidin sözleri, deyilən duaları, izah eylem sözlerine kulak asın. Allah Teala sizin o komandaya, operatör hanıma, size de, qonaqlarınıza da can sağlığı versin. Allah sizden razı olsun. İnanın Allah'a, ben deyirdim ki, bu ve aile bir ayın içinde azdır, doymak olmuyor sizin deyilən sözlerinizden. Allah Teala sizden razı olsun. Çok sağ olun, hörmətiniz de artıq olsun. Hansı bölgə söylədi? Astara. Astara. Astaradan vəfalı izləyicimiz kimdirsə, çox təşəkkür edirəm. Dəyərlər hər zaman dəyər verməyi bacarır. Bütün komanda üzvlərimizə, hər birimizə dua etdi. O dualar qoy bütünlüklə dövlətimizin və xalqımızın üzərinə olsun. Belə bir şey, qısa bir cavab istəyəcəm. Haqqı doğrusu ilə söyləmək, zəhmətə önəm vermək, xidməti dəyərləndirmək də elə imana bağlı deyilmi? Birisi əslində bir xidməti doğru dəyərləndirmək, bir şeyin haqqını vermək... Könlə fərəh verər. Bəli, eyni zamanda sənin ədalətli olduğunu da göstərməkdədir. Ən mükəmməl cavabdır. Yəni, ədalət sadəcə doğrunu demək deyildir. Doğru. Ədalət eyni zamanda haqq elədiyinə edənə haqqını verə bilməkdir. Minnətdaram sizə. Bir tərəfdən də məsələn, hər hansı bir şeyi dəyərləndirəcəksənsə, kimliyindən, vəzifəsindən, imkanından aslı olmayaraq doğru dəyərləndirməyin özü də belə ən böyük ədalətdir. Elə İslamın təməl prinsiplərindən də biri budur. Nə söyləyir Quran? Ədalətli olun, ədalətli davranın. Ədalət tərəssüsünü
unutmayı. Yani peygamberlerin gönderilmesinin, kitapların nazil olmasının, hamısının ana felsefesine baktığımız zaman biz onların esas gayesinin, məqsədinin insanların içərisində, cəmiyyətdə ədalətin bərqərar olmasını bərpa etməkdir. Doğru olun. Hüküm budur. Buyurun xanım redaktor. Təşəkkür edin Abbas mənim. Buyurun. Sabahınız xeyir seydim. Size bir sual verim. Mən gözümdə əməliyyat olunacağım. Atam da, mən də, ikimiz də eyni anda qurban demiş ki, mənim atam deyib qızım gözümdən əməliyyə salamat çıxsın, qurban kəsərəm. Eyni anda mən də ürəyimdən o qurbanı getirmişəm ki, əməliyyətdən salamat çıxım, gözümdən qurban kəsərik. İkimiz də eyni anda kəsməliyik, yoxsa ayrı-ayrı. Bir zəhmət olmasa xahiş edirəm. Təşəkkür edirəm. Sizin də sabahınız xeyirli olsun. Bütün xalqımızın sabahı xeyirli, uğurlu, bərəkətli olsun. Allah əməliyyatınızı xeyirli və uğurlu qərar versin. Allah bütün xəstələrimizə şəfa ihsan etsin. Allah xalqımıza dərd verib, dərman axtartmasın. Allah Taala gecələri səhərə qədər oyaq qalıb, ağrıdan, acıdan, sızıltılardan Allah, Allah, səndən yardım istəyirəm. Allah, bu ağrıdan mən qıvrılıram, səni çağırıram. Allah o şəxslərə də yoxdan var edən gücü ilə şəfa ihsan eləsin. Buyurun, Abbas bəy. Amin. Sizin duanıza qatılır. Allah razı olsun. Könüldən süzülüb gəlir Rəbbimin diktəsi ilə. Mən deyirəm, mən nə çarəyəm? Biz də amin deyirik. Əhsən. Deməli, bir məsələ, bir əməliyyat üçün iki nəfər ayrı-ayrılıqda niyyət qurban. Yəni ki, bir-birinə xəbərsiz deyirlər. Bəli. Hər bir niyyət qurbanı əvvəlcə o qurbandır ki, bu bizim üzərimizə vacib deyil, farz deyil, amma biz onu özümüz öz üzərimizə götürmüşük. Elədir. Bu iş olsun, mən bunun qarşılığında qurban kəsəcəm və bu qurbanı da kəsməliyik. Hə, ikimiz də eyni iş üçün demişik, fərqli-fərqli zamanlarda da kəsə bilərlər. Amma yəni, niyyət iki tərəfindən, iki nəfər, iki ayrı-ayrı şəxs tərəfindən. Bir məsələ üçün istəyər üç nəfər desin, istəyər bir nəfər desin, fərqli-fərqli insanlar 10 nəfər demiş olsa, hər biri öz boynuna bir vacib qurban götürdüyünə görə... İki nəfər, üzr istəyirəm, iki nəfər doğma eyni iş üçün deyiblər. Bəli, ayrı-ayrılıqda iki nəfər... Yox, üzr istəyirəm, yəni bir qurban kəsə bilərlər mi? Yox, yox, hər birisi ayrı. Çünki iki niyyət var. Bəli, bəli. Hər bir niyyət o şəxsin özünü bağlayır. Anladım. Digərini birləşdirə bilməzlər. Artıq məsuliyyət hər bir kəsin üzərində ayrı-ayrılıqdadır. Dediyim kimi, başda da dedim, bu bizim üzərimizə vacib, farz olan bir qurban deyil, bunu biz özümüz öz üzərimizə götürmüşük. Xanım öz üzərinə götürüb, atası da öz üzərinə götürüb ayrı-ayrılıqda. Və buradan bir şeyi də fürsətdən istifadə edilmək istəyirəm ki, niyyət qurbanı İsmail qurbanından fərqlidir. Elədir. İsmail qurbanı sadəcə qurban bayramında, o üç gün ərzində kəsilirsə İsmail qurbanı, niyyət qurbanı ilin digər zamanlarının hər bir vaxtında kəsilə bilər. Və istifadəsi də hakəzə onun kimi. Niyyət qurbanından niyyət edən insanın özü özünə götürə bilməz. Onun hamısını sədəqə olaraq paylaması lazımdır. Amma məsələn, götürmək istəyirəm dediyi bir miqdar vardırsa, o götürdüyü hissənin də qarşılığındakı pulu yenidən yenə sədəqə kimi insanlara paylaması lazımdır. Bu, niyyət qurbanı üçündür. Amma İsmail qurbanında isə tam fərqlidir. Paylara ayırır, öz payını özünə də götürə bilər. Təşəkkür edirəm, çünki xanım redaktor mənə bildirir ki, yüzlərlə buna bənzər suallar da vardı qurbanlıqla bağlı və siz çox gözəl, aydın bir şəkildə izah etdiniz. Çox İsmail qurbanını, nəzir qurbanların fərqlərini aydın bir şəkildə izah etdiniz. Ona görə sizin kimi layihəçiləri çox istəyirəm. Buyurun. Sabahınız xeyir, Seyid. Allah tutduğu sonuçları qəbul etsin. Seyid, sizdən bir söz soruşmaq istəyərdim. Mənim anam 2 ildir rəhmətə gedib. Mən qardaşımla atama, mən baxıram. Özüm rayonda oluram, onlar kənddə. Hər həftə gedirəm onlara yeməyə, ev işi yığışdırmağa. Mən oruç tuturam. Mən öz evimdə imsaka dururam hər gün. Mən o kəntə gedəndə 2-3 gün imsaka durmasam o günah sayılmaz ki, xahiş edirəm, bunu sualını cavablandırardır. Təşəkkür edirəm. Sizin də sabahınız xeyirli olsun. Bütün xalqımızın sabahı xeyirli, uğurlu, bərəkətli olsun. Kim ki ananın qəlbini qırar, Allahın qəzəbi belini qırar. Necə Quranda Allah buyurur, tək bir ata və ana haqqı ilə bağlı onlara uf belə deməyin.
Allah Teala bizleri ata, ana üzünə ağ olmaqdan mühafizə eləsin və qorusun. Rəbbim vəfat etmiş ata və analarımıza rəhmət etsin. Sağlam ata və analara xeyirli, bərəkətli, övladlarının sağlam canla, uğurları ilə müjdəsini yaşamağı qismət eləsin. Buyurun. Deməli, xanım özü oruç tutur, bəli, öz evində olarkən sahura qalxa bilir, amma atasının yanına getdiyi zaman yəni orada onun oruç tutmasına mani olan amillər nələrdir, onu bilə bilmir. Məsafəni bilmirik. Hə, məsafəni də bilmirik. Səfəri sayılırmı, sayılmırmı? Təxmini deyək, məsələn. Bəli. Sadəcə mən buradan bir şey qeyd etmək istəyirəm ki, Peyğəmbər s.ə.v-in həyatında yaşanılmış bir hadisə var. Peyğəmbər s.ə.v. Həm də üzr istəyirəm, xanım direktor deyir, biz onu tam anlamadıq. Oruç tutur, imsaka oyana bilmir, qalxmır, belə deyir. Hə, imsaka qalxmadan biz keçən proqramımızda da qeyd elədik ki, yəni imsaka qalxmadan oruç tutmağı Peyğəmbər s.ə.v. Yəni tövsib buyurmayıb. Yəni bu illa da biz müsəlmanlar sahura qalxmalıyıq, onun dərkini bu idrak eləməliyik, hazırlaşmalıyıq. Sahurda bərəkət var, söylədi. Bəli, sahurda bərəkət vardır. O mənada bacımız qalxmağa çalışsa daha yaxşı, amma oradakı səbəblərin nədir, niyə qalxa bilmir, bəlkə də yorğun olur. Amma qalxmasa da belə, yenə günah deyil. Bəli, əlbəttə, yox. Qalxmadan oruç tutursansa, orucun qəbuldur, orucun davam eləyir. Amma qalxarsan daha çox mənəvi mühit üçün durmasa daha bəyənilədir. Sadəcə bir az əvvəl bir xanım o qaynanama baxıram. Burada bacımız da atasına baxır, valideyninə baxır, qardaşına baxır. Peyğəmbər s.ə.v. həyatında yaşanmış bir hadisə var. Onu vaxtımız varsa qısa bir şəkildə qeyd eləmək istəyərdim. Çox qısa var, amma söyləyin. Çünki söhbət Rəsulullahdan gedir. Biz onun işığındayıq. Çünki onun həyatı Qurandır. Bəli, Peyğəmbər s.ə.v. bir gün minbərə çıxarkən 3 dəfə hər pilləkanda amin, amin deyir. Mən biraz sürətli və qısa konkret danışmağa çalışıram. Səhabə soruşur ki, ya Rasulullah, indiyə kimi görmədiyimiz bir hadisənin şahidi olduq. Siz hər pilləkana ayağınızı basanda amin, amin, amin dediniz. Bunun hikməti nədir? Peyğəmbər s.ə.v deyir ki, mən hər pilləkana ayağını basanda Cəbrail ə.səlam mənə görsəndi və 3 şeydə mənə bildirdi və mən üçündə də amin dedim. Bunlar nələrdir? Birincisi, Ramazanla əlaqədardır. Ramazan ayını deyir, yetişib də yaşayıb, Ramazan ayından günahları bağışlanmadan çıxan bir insan mənim rəhmətimdən uzaq olsun. Peyğəmbər s.ə.v. deyir ki, mən də amin dedim. İkincisi, deyir, sənin adın zikr olunduğu zaman, yəni Peyğəmbər s.ə.v.in adı zikr olunduğu zaman, onun adından sonra salavat gətirməyənlər mənim rəhmətimdən uzaq olsun, mən də amin dedim. Üçüncüsü, valideynlərlə əlaqədardır ki, valideynlərindən ikisi və yaxud da biri evladının yanında yaşlaşarsa, qocalarsa, o valideynlərin duasını alıb axirəti qazana bilməyən evladlar da və yaxud da evlad da mənim rəhmətimdən uzaq olsun, mən deyir amin dedim. Bacımız öz atasına, öz qardaşına baxmaq üçün öz evindən ora gedir, onlara xidmət edir, onlara hazırlıqlar görür. Biraz əvvəl də bir bacımız qaynanasına baxır, öz anasına baxırmış kimi olur əslində. Onlar bu savabı qazanırlar. Mükəmməl bir cavab oldu. Tam bir şəkildə yerinə getirməyə davam edəsindir. Mükəmməl bir cavab oldu və salam olsun könüllərin sultanına. Çünki dərhal mənə də həyəcan bürüdü. Könlümdə deyirdim, amma düşündüm ki, ekran başında imsaka doğru oyanan bütün vəfalı izləyicilərimiz də bol-bol salam və salat göndərsinlər. Buyurun, xanım redaktor. Sabahınız xeyir. Mən bilmək istəyərdim ki, mən gün ərzində uzanaraq, yol gedərək, əyləşərək, gün ərzində dəfələrlə İxlas surəsini, Bismillahirrahmanirrahim, Fatihə surəsini, Nas surəsini mən özüm üçün söylüyürəm də, yavaşcadan öz ürəyimdə söylüyürəm. Bunun nə dərəcədə günahı ola bilər ki, mən uzanaraq, oturaraq və yaxud yol gedərək bu surələri söylüyürəm özüm üçün. Sizin də sabahınız xeyirli olsun. Sabahdan üstün nə var ki? Hə, sabahdır, buyurun. İnsanlar
harda olursa olsun Allah'ı zikretmeleri, bildiği duaları okumaları, sureleri okumaları elbette onlar için savaptır, daha yaxşı. Dua etmek, sure okumak, bildiği zikri eləmək aslında nedir? Allah ile əlaqəni saxlamaqdır. Davamlı demek ki, rabitəni da saxlayırlar. Sadece dinimiz deyir ki, müəyyən məkanlar vardır ki, onlarda, o məkanlarda bunları eləməsəniz, o məkana xas olaraq, məsələn, ayaq yoludur. Bəli, söyləyeyim. Bu cür məkanlarda dualar edilməsə, zikirlər edilməsə, Quran ayələri oxunmasa daha üstündür. Yəni ki, o məkanlar biraz natəmiz məkanlar olur. Cinlərdən və şeytanlardan sənə sığındı, meyvucu olan. Demək olar mı belə? Bəli, əlbəttə. Yəni oralar xaric, digər yerlərdə fərqi yoxdur. İstəyir avtobusda, istəyir yolda gedərkən, evində, işində dili zikirlə alışdırmaq və onunla davamlı zikirlə bərabər olan bir dil, bir qəlb biləsiniz ki, axirət günü öz savabını qazanacaqdır. Allah sizdən razı olsun, mükəmməl bir cavabdır. Siz bilirsinizmi, hər kəs də zikir edə bilmir. Bəli. Bax, bu da var. Buyurun, xanım redaktor. Deməli, belə bir sual verim ki, oruç olan zaman yemək pişirirəm. Yeməyin dadına baxmaq olar, udmamaq şərti ilə. Zəhmət olmasa bunun haqqında məlumat verərdiniz. Yəni, oruc batil olur, yoxsa yox? Təşəkkür edirəm. Mən xüsusi olaraq imsaka doğru İnamın Canlı efirində çox böyük fədakarlıq göstərən fədakar bacılarımıza, analarımıza, qızlarımıza bol-bol dualarımı göndərirəm. Xüsusi olaraq oruc tutan və oruclu olaraq ailə fərdlərinə və özlərinə ilahi ziyafət üçün, imsak üçün yemək hazırlayan, süfrə düzənləyən sizləri Allah mühafizə eləsin. Allah sizlərə güc, qüvvət ehsan etsin. Buyurun. Bilirsiniz, oruçluyken yeməyin udmadan dadına baxmaq biraz çox çətin məsələdir. Yəni, əslində Ramazan ayında insanlar bir-birlərinə qarşı biraz da həlim olmaları lazımdır. Əgər ailədə hər hansı bir üzvü, nə bilim, duzlu və yaxud da ki, duzsuz yiyir və bunun üzərində çox möhkəm dayanırsa və bunu, buna sizi məcbur eləyirsə ki, niyə məsələn bugün duzlu olub, niyə az, duzu az olub, çox olub? Bilirsiniz, orucun səhhətinə xələl gətirən hallardır bunlar ki, yəni, udmadan dadına baxmaq biraz çox çətin olan məsələdir. Yəni, ancaq baxarsa belə, udmadan. Yəni, baxarsa belə, bu oruca xələl gətirər, amma orucunu davam etdirməsi lazımdır. Təşəkkür edirəm, mükəmməl bir cavabdır. Çox az dəqiqələrimiz qalır, ancaq çalışacaq ki, tez sualları qəbul edək. Olar. Buyurun. Salam, hər vaxtınız xeyir. Dəyərli qardaşlarım, Allah sizi qorusun. Allah tutduğumuz orucu qəbul eləsin. Dualarımız qəbul olsun inşallah. Allah millətimizi qorusun, əskərlərimizi qorusun, şəhidlərimizin məkanı cənnət olsun, qazilərimizə Allah şəfa versin. Mən bilmək istəyərdim. Sizin rahat eləyirəm, bağışlayın. Bilmək istəyərdim ki, məlumdur ki, bəzi surələr, dualar, ayələr çoxdur. O ayələri oxuyarkən bir dəfə mi oxumaq lazımdır, yoxsa fasiyələrlə oxumaq olar? Çox ha. Təşəkkür edirəm. Anamız, bacımız kimdirsə, sübhün erkən çağında imsaka doğru dövlətimizə, xalqımıza, bizlərə bol-bol dualar etdi. Qoy bütün bu dualar xalqımızın, dövlətimizin, qalib sərkərdəmizin üzərinə olsun. Buyurun. Bəli, əlbəttə, bəzi surələr var ki, böyük surələrdir, ayətlərinin sayısı çoxdur. Bunları bir dəfədə oxumaq yəni mümkün də ola bilər, arzular. Bəzi insanlara görə və yaxud da bəzi insanlara görə də qeyri-mümkündür. Yəni, əsas şərt olan insanın Quran-ı Kərimlə həmhal olmasıdır, onu oxumasıdır. İxlasla. İxlasla, səmimi qəlblə onu oxumasıdır. Vaxtınız varsa, bir ayət oxuyun, iki ayət oxuyun, amma davamlı olsun. Sadəcə Quran-ı Kərimlər evlərimizdə bir bəzək əşyası kimi ən üst rəftə saxlanılmasın. Və yaxud and içmək üçün saxlamayaq. Bəli, yəni onu vaxtaşırı
endirək, açaq, oxuyaq. Yəni, bilənlər varsa ərəbcəsindən, bilmirlərsə azərbaycancasından da oxuya bilərlər. Yəni, qaldığınız yeri işarətləyin, orada qaldığınızı bildirin, bilin, sonra yenə davam edin. Burada heç bir yəni, qəbahət yoxdur. Allah razı olsun və bu arada xüsusi olaraq sevgili vətənimizdə bilirəm, minlərlə, on minlərlə müqəddəs şəhidlərimiz başda olmaqla Quran xətimləri edilir. Allah Taala'dan o Quran xətimlərinin qəbul olunmasını, bizim evdə də Quran xətim edilir şəhidlərimiz adına və o Quran xətimlərinin, eləcə də şəhidlərin şəfaiyyətini Allah Taala dövlətimizin, xalqımızın üzərindən əksik etməsin deyə əl açaraq Rəbbimizdən təvəqqə edirəm. Növbəti sualı, buyurun xanım redaktor. Namazlarınızı, orucularınızı, etdiyiniz sualları qəbul edəsin. Sizə bir sual verə bilərəm, vermək istəyərdim daha doğrusu. Bir şəxs var, o namazını qılır vaxtı-vaxtında, orucunu vaxtı-vaxtında edir, dualarını vaxtı-vaxtında edir, amma sadəcə ailəsinə zülüm verir, uşaqlarına zülüm verir, heç kəsə saymır, zəhmət itirir. Yəni, Allahın bir çox salamını biri yolda görəndə Allahın bir salamını vermir. Sizcə onun namazı, orucu, duası qəbul olunur mu? Təşəkkür edirəm. Xanım redaktor, təşəkkür edirəm belə sualları canlı efirimizə daşıdığınıza görə. İnanın, ekran başında bizi izləyən minlərlə ailələri narahat edən ən həssas və əsas bəlkə də elə birinci Ramazanda cavablandırmağımız vacib olan suallardan biridir. Buyurun. Bilirsiniz, insanlar ibadətlərini yerinə yetirə bilərlər. Amma əsas məsələ bir də onların cəmiyyətdəki insanlar ilə olan münasibətidir. Davranışlarıdır. Bir insanın arxasınca bir var yüzlərlə insan haqqını həlal eləsin, onun üçün dua eləsin. Bir də vardır ki, insan var bütün əməllərini icra eləyir, ibadətlərini icra eləyir, amma onun arxasınca xeyir dua edəcək bir insan yoxdur, bir kəs yoxdur. Təhlükəlisi budur. Bəli, təhlükəlisi budur. Doğrudur, ibadətlərin qəbul olunanı, olmayanı onu biz insanlar bilə bilmirik. Onu Allah-u Teala bilir. Ona görə biz onun ibadəti qəbuldur, qəbul deyildir. O barədə heç bir hökmü bu ailəsi ilə, doğmaları ilə birinci bizdə davranırsa bu İslamın prinsiplərinə zidddir. Əlbəttə o ibadətlərinin qəbul olunub-olunmaması barəsində biz heç bir şey deyənmərik. Biz də bir bəndəyik o insan kimi. Onu Allah Teala bilir. Amma onun insanlar ilə olan münasibətlərindəki mənfi xüsusiyyətlərindən çıxış eləyərək onun əslində doğru yola gəlməsini ona tövsiyə edib və ona bunu deməmiz lazımdır, xatırlatmamız lazımdır. Ona görə ki, bir insanın qəlbində mərhəmət, rəhmət, bir insanın qəlbində sevgi, bir insanın qəlbində dostluq, bir insanın qəlbində səmimiyyət duyğuları yoxdursa, o insanın etdiyi ibadətlərdə də nöqsanlar vardır. Zədəlidir. Abbasım, çox təşəkkür edirəm. Sübhün erkən çağında imsaka doğru gəldiniz, Ramazanın fəzilətlərini insanlarımızla paylaşdınız və digər tərəfdən çoxlu sayda sualları cavablandırdığınıza görə sizə minnətdarım. Var olun. İndi isə duanıdır. Qurban olum Allahım. Canımız qüdrəti əlində olan yenilməz tək gücün və qüdrətin sahibi sənsən. Sonu gəlməyən əbədi yalnız sənsən. Canımız can Azərbaycanda. İmsaka doğru, ya Rəbbim, əl açaraq səndən təvəqq edirəm. Oruç və namazlarımızı əksikləri ilə qəbul eylə. Oruç da tutmayıb, namaz da qılmayıb, vətəninə, dövlətinə, bayrağına xidmət yolunda olanların yolunu açıq etkinəm. Xəstələrə şəfa ihsan elə. Ya Rəbbim, xalqımıza dərd verib, dərman axtartmacınan. Allahım, övladlarımızı, xalqımızı yanlış yollardan, pisliklərdən mühafizə ilə, övladlarımızı əməli salih olanlardan, dininə, dövlətinə, bayrağına, soyuna uğur gətirənlərdən qərar ver. Allahım, canımız can Azərbaycan dövləti bütün dünyaya Qarabağın azadlığı ilə öz gücünü, xalqının yenilməzliyini, ordusunun şücayətini sübut etdi. İndi isə bundan əndişələnən güclər var.
dövlətlər var, bizi təhdid edənlər var. Ya Rəbbim, onlara fürsət vermə, onların başlarını öz ölkələrində özlərinə qat, onları rəzil və rüsva et, xalqımızın və dövlətimizin düşmənlərini xar etkinən. Əziz və vəfalı namsevərlər, inşallah Allahın sayəsində, dövlətimizin himayəsi ilə bugün iftara doğru saat 18:45-də sizlərlə canlı efirimizdə görüşə gələcəyik. Allaha əmanət olun, uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.